Azərbaycan Respublikası ərazisində 30 ilə yaxın müddətdə qondarma separatçı terrorçu rejimin başçısı Araik Arutyunyan Kəlbəcər və Tərtər rayonları ərazisini gəzib. Bu haqda Xankəndindəki separatçı nəşirlər məlumat yayıb. Dövlətimizin Interpolla aradığı Araik, Kəlbəcərin, Həsənriz və Tərtərin Umudlu kəndlərində olub. Erməni kəndlilərlə görüşdükdə o, Həsənriz, Zərdəxaç, Qozlu Körpü, Zəylik və Umudlu kəndlərində 44 günlük savaşdan sonra digər ərazilərdən köçmüş ermənilər üçün ev tikintisinin davam etdiriləcəyini bildirib. Qeyd edək ki, separatçı rejim bəhs edilən ərazini Şamyan rayonunun Aterq Alt rayonu adlandırır.